Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Prodüser Tolik canlı yayımda müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçularını təhqir edib. Oxu az xəbər verir ki, TikTok sosial şəbəkəsində izləyiciləri ilə söhbət zaman maxillərlə bağlı nalayiq fikirlər səsləndirən Tolik bildirib ki, onu əskərlər qoruyur maxı kimdir ki, məni qorusun. Maxı dövlətin kəbinli arvadıdır. Aybay marşalır, məni qoruyan mənim əskərimdir. Maxı yataqxanada yatanda mənim əskərim posta dayanır.